Tabii ki text ve regem burada yani text emirler var idi, regem emirler var idi. Bizim burada tarih ve zaman müddet emirlerimiz de var. Ki bunu mən at column üzerinde istifadə edeceğim. Mənim bir tarih sütunum var burada, məlumatlar qeyd olub. Mən bu sütunumda date'i seçəndə ümumi age neçə yaş olduğunu, yəni neçə zaman kestiğini, bugünkü zamanlar arasındakı fərqi göstərir bizə. Yani gün olarak gösterir ve neçə dakika saniye olduğunu gösterir. Yeni bir sütun yarattım at column'da olduğuna göre. Veya diğer məlumat var. İl mənə lazımdır. İli seçir. 2020-ci il olduğunu bildirir. Veya burada diğer hisselerin her biri var. Date'i satışı seçende fikir verirse bu aktivleşmir. Çünkü bunu date formatında olmadığını bilir. Yani satıştaki məlumatlar rəqəm formatındadır. Ama tarixi seçende avtantik şekilde görür ki bu date formatındadır ve date aktivleşir. Date'i seçir. Ayın başlangıcının, ayın sonun, start of month, end of month, days in month, name of month veya ayın adına biz burada bakabiliriz. Yani sonluğu alab olundu. Görürüz ki bu tip məlumatların her birine rahatlıkla baxabiliriz biz Power BI vasitəsilə ki istifadəyə çox yönümlüdür. Date məlumatlarını da buradan rahatlıkla özümüz idarə edə bilərik. Gəlin qulağı silək, görək mən nələr əlavə elədim. Age-dən istifadə elədim, ildən istifadə elədim, aydan istifadə elədim və bu tip məlumata və gündən istifadə edə bilərik. Neçənci gün olduğu haqqında, məsələn burada fevralın biridir, o qeyd olunur burada birinci gün, birinci gün əsasən birinci günləri mən qeyd eləmişəm. Bu tip gün, ay, il, müddət, zaman üzərində əmrlər biz Power BI-də eləyə bilərik. Bunların hər biri date üçün, zaman müddət üçün ayrılmış hissədən rahatlıqla eləyə bilərik. Thank you.